Ama hoş gelmişsiniz. Bugün bu dadlı, ləzzətli tortu necə hazırlamışam? İndi sizinlə bölüşəcəm. Tart qəlibində biskvitli, meyvəli tort. Gəlin başlayaq. Bugün sizinlə tart qalıbı qəlibində. Baxın, belə qəlibim var idi. İçi çıxır. Baxın, belə. Bunda... Amma biskvitdən tart hazırlamayacağım, biskvitdən tart hazırlayacağım, meyvəli olacaq, şokoladlı olacaq. Burada 3 ədəd yumurtadır, 1 stəkan peçokla çalıram ağarana kimi. Baxın, ağardı, ağappaq oldu. İndi üzərinə yarım stəkan süd əlavə edirəm. Bir də 2 yemək qaşığı duruyaq. 2 yemək qaşıq qədər duruyor, əlavə elədim. İndi mikserlə bir də qarışdırıram. Üzərinə bir paçka vanil, bir paçka qabartma tozu, bir paçka da dolu-dolu kakao əlavə edəcəm. Kakaonu ələkdən keçirdəcəm. 5 yemək qaşığı unu da ələkdən keçirdirəm üzərinə və qarışdıracaq. Baxın, belə qarışdırdım yaxşı-yaxşı. Burada tart qabındır. Üzərini kərə yağı ilə sürtmüşəm hər yerinə. Donmuş kərə yağı, ərimiş kərə yağı yox. Baxın, hər yer. Öncədən hissetdiyim sobada 180 dərəcədə, 600 rejimdə, fanlı rejimdə qoyuram pişməyə. 15 dəqiqə içində pişəcək, çünki çox nazikdir. Yenə də siz çöplə yoxlaya bilərsiniz pişib-pişməməyini. Bir paket krem şantını döktüm qaba, üzərinə 1 stakan süt əlavə edir. Yaxşı-yaxşı mikserlə qarışdıracam, çırpacam ki, qatılaşsın. Baxın, krem şantım da belə hazır oldu. 3 yemək qaşığı da kokos əlavə edib qarışdırırıq. Siz istəsəniz kokos əlavə etməyə də bilərsiniz. İndi bunu qoyacaq, krem yaxşı-yaxşı bərkişəcək, soyuducuda. Belə bişdi, kənarlarından ucu özü qopdu, baxın, tavamdan görürsünüz. İndi qaldıracam, çox az soyuyub, istiliyi hələ var. İndi qaldıracam, görüm altdan qopur yoxsa yox, çıxır yoxsa yox. Qaldırıram, baxın belə, görürsünüz, çıxdı. Hələ çox istidir, biraz da soyusun. Baxın, görürsünüz belə. Baxın, çıxartdım. İndi hansı qabdakı hazırlayacağım? O qaba çövürəcəm. Baxın, buluduma belə çövürəcəm. Hələ altındakı dəmiri qalıb, görürsünüz. Baxın, belə. İndi gözləyəcəm ki, biraz soyusun ki, bu da çıxsın. Baxın, çox az soyudu, artıq çıxdı dəmiri. İndi gözləyirəm, tam biskvitim soyusun, sonra kremləyinməyə başlayım. Biskvitim soyudu, mən üzərinə şərbət gəzdirməyəcəm. Çünki biskvitin tərkibinə süt tökmüşdüm. Çox həddindən çox yumuşaq biskvit olduğuna görə gəzdirmirəm şərbəti. İndi bu boş hissələrinə də, yəni bu kremdən əlavə edirəm. Qoyuram soyuducuya. Krem tam bərkişənə kimi soyuducuda qalacaq. Üzəri için belə şokolad əridirəm. Baxın, altda belə su qaynayır. Üstünə boş qab qoymuşam. Üstündə də şokolad əriyir. Şokoladımız soyudu. Kremimiz də donub. İndi şokoladı kremin üzərinə əlavə edəcəm, hər tərəfinə gələcək şəkildə. Tam şokoladla örtürəm üstünü, kremin üstünü örtəcəm, tam şokoladla. Baxın, üzərinə belə şokoladı əlavə elədim. Qoyuram donsun, sonra üzərini meyvə ilə bəzəyəcəm. Hazır oldu, üzərini meyvələrlə bəzədim. İstəyə görə üzərini sizə bəzəyə bilərsiniz. Əgər bəyəndiyseniz, kanalıma abunə olmağı, şərh yazmağı, bəyənməyi unutmayın.